Deyəm, İnşallah ki, zəbt eləsiniz bunun üçün əlaqəm var, zəbt olsun. Mən bu gün gördüm Şurayı Şəhri Təbrizin rəisi ayı Əhmədi müsahibə eləyib və buyurub ki, bəndənin təxəllüflərinə yetişiləcəkdir. Mən o ağıya buradan salam ərz edirəm, möhtərəm adamdır. Mənim təxəllüflərimə yetişən çoxdur. O ay Əhmədiyə üzümü tuturam durbinə. Şurayı şəhərdə sənin kənarında oturanlar düşdülər zindana. Əvvəl olan təxəllüflərinə yetiş. Mənim təxəllüfümə elə öz həmkarlarımız, öz həmsinfilərimiz yetişərlər. Mən həqiqətən bu sual olub mənə. Biz ha vaxt istiruq bu şəhərdə bir dənə nümayiş işləyək, bir iddə mütəəssifanə bilməm təəmmüdən, səhvən yaddana düşür ki, rəqs bizim deyil, aşıq bizim deyil, saz bizim deyil, Koroğlu bizim deyil, o bizim deyil, bu bizim deyil. Biz axirdə bilmədik nə mənə bizimdir. Əgər bula, bəşdim, ərzim bir də bir kəlməsi. Əgər bula bizdən alsan, elə bizə sasi manken qalar, elə bizə tətəlu qalar, elə bizə o birisi bu birisi qalar. Mən xahiş.